Hər vaxtınız xeyir olsun. ARB24-ün canlı efirində iş vaxtına başlayırıq. Bu səhərimizi ermənilərin təxribata cəhdi xəbərləri ilə açdıq. Artıq məsələlərdən xəbərdarsınız. Biz də proqramımızda mütəxəssislərlə danışacağıq. Misal üçün, bir neçə dəqiqədən sonra bu studiyada hərbi ekspertlə məsələnin mahiyyətini açmağa düşünürəm ki, müvəffəq olacaq. Müdafiə Nazirliyinin və Xarici İşlər Nazirliyinin açıqladığı və verdiyi bəyanatlar da təbii ki, müzakirə ediləcək. Bizim başqa istiqamətlərimiz də var danışmaq istədiyimiz. Türkiyənin Milli Təhsil Nazirliyinin Azərbaycana səfəri çərçivəsində aparılan danışıqlar, dövlət başçımızın onu qəbul etməsi və Türkiyə-Azərbaycan burada təhsil sahəsində əməkdaşlığını danışmağa, müzakirə eləməyə çalışacağıq. Odur ki, ekrana yaxın əyləşin 3 saatlıq xəbər və müzakirə marafonunda yerli və dünyavi əhəmiyyətli bütün istiqamətlərdən xəbərdar olacaqsınız. Əvvəlcə anonslar. Azərbaycanın sərhədlərinin pozulmasına yönəlik cəhdlər yol verilməzdir. Ermənistan iki ölkənin sərhədində gərginliyin artırılmasına yönəlmiş əməllərdən çəkinməlidir. Xarici İşlər Nazirliyi saxlanılan kəşfiyyat diversiya qruplarının üzvləri barədə məlumat yayıb. Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsi Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar paytaxt ərazisində bağlanacaq və istiqaməti dəyişdiriləcək küçə və prospektlərin adlarını açıqlayıb canlı bağlantımız olacaq. İyun ayında bayramlarla əlaqəli 3 qeyri-iş günü olacaq. Təfərrüatları təqdim eləyəcəyik. Belarusun milli aviadaşıyıcısı olan Belavia şirkəti Avropanın 8 ölkəsinin 12 şəhərinə aviareysləri ləğv edib, təyyarə qalmaqalı böyüyür. İndi isə saatın ən əsas xəbərləri. Prezident İlham Əliyev mayın 27-sində Türkiyə Respublikasının Milli Təhsil Naziri Ziya Səlcuku qəbul edib. Bu barədə məlumatı Azərbaycan Prezidentinin mətbuat xidməti yayıb. Mayın 27-sində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat diversiya qruplarının fəaliyyəti ilə bağlı daxil olan əməliyyat məlumatına əsasən diversiya qrupları saat 03:00 radələrində dövlət sərhədimizi keçib və ərazilərimizin daxilində minalama işlərini və digər təxribat əməllərini aparmağa cəhd göstərib. İlkin məlumata görə qarşı tərəfin 2 kəşfiyyat diversiya qrupu dövlət sərhədimizi 2 istiqamətdə keçib. Qrupların biri 9, digər isə 15 hərbi qulluqçudan ibarət olub. Kəşfiyyat diversiya qruplarının hərəkəti nəzarətə götürülüb. Nəticədə düşmənin birinci kəşfiyyat diversiya qrupundan biri zabit olmaqla 4, digərindən isə 2 hərbi qulluqçu, ümumilikdə 6 nəfər tərk silah edilərək saxlanılıb. Bu arada Azərbaycan Ermənistanın illər ərzində bastırdığı minalardan əziyyət çəkdiyi halda Ermənistanın diversant qrupunun Azərbaycan ərazisində həyata keçirilən diversiya və keçid yollarını növbəti minalama cəhdləri Azərbaycan hərbçilərinin və gələcəkdə mülki insanların həyatı üçün ciddi təhlükə ola bilərdi. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycanın sərhədlərinin pozulmasına yönəlik cəhdlər yol verilməzdir. Ermənistan iki ölkənin sərhədində gərginliyin artırılmasına yönəlmiş əməllərdən çəkinməli və qonşu dövlətin sərhədlərinə hörmətlə yanaşmalıdır. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında Azərbaycan Respublikası qanununun layihəsi parlamentin bugün keçirilən iclasının gündəliyinə daxil edilib. Qanun layihəsində Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinin inzibati sərhədləri daxilində Şuşa şəhəri dövlət qoruğu yaradılması, Şuşa şəhəri dövlət qoruğunun qorunması və bərpası üçün xüsusi fondun yaradılması, Şuşa şəhərinin ərazisində ekoloji təmiz nəqliyyat vasitələrinə üstünlük verilməsi kimi məsələlər nəzərdə tutulur. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə qoyularaq ikinci oxunuşda qəbul edilib. Ötən il ölkə iqtisadiyyatı iki ağır şokla üzləşib. Birinci şok koronavirus pandemiyası, ikinci isə neft və neft məhsullarının qiymətinin kəskin aşağı düşməsi olub. Bunu Maliyyə Naziri Samir Şərifov Milli Məclisin bugün keçirilən iclasında 2020-ci il dövlət büdcəsinin icrası ilə bağlı qanun layihəsinin müzakirəsi zamanı deyib. Nazir bildirib ki, qeyd olunan proseslər ölkə iqtisadiyyatına mənfi təsir göstərməklə, ümumi daxili məhsulun azalması ilə nəticələnib.
May ayı ərzində COVID-19 infeksiyasına yoluxma hallarının səviyyəsinin ölkə əhalisi arasında sabitləşmə və dinamik azalma tendensiyası müşahidə olunub. Yoluxmalar ailə və qohumluq əlaqəsi olan insanlar arasında daha çox qeydə alınıb. Bu barədə Respublika Gigiyena və Epidemiologiya Mərkəzindən məlumat verilib. Qeyd edilib ki, ölkədə tətbiq olunan karantin rejimi öz səmərəsini verib və hazırki vəziyyətdə ölkənin COVID-19 infeksiyasına görə epidemioloji durumunu sabit qiymətləndirmək olar. Bakı Milli Gimnastika Arenasında aerobika gimnastikası üzrə 16-cı Dünya Çempionatının birinci günü başlayıb. Yarışların birinci günündə üçlüklər arasında, qadınlar arasında fərdi proqramda və aerostep üzrə təsnifat mərhələsi keçiriləcək. Yarış gününün sonunda Dünya Çempionatının açılış mərasimi keçiriləcək. Yarışda 22 ölkədən 171 idmançı çıxış eləyəcək. İyun ayında bayramlarla əlaqəli 3 qeyri-iş günü olacaq. 15 iyun Milli Qurtuluş günü, 26 iyun isə Silahlı Qüvvələr günüdür. 26 iyun şənbə gününə təsadüf etdiyindən həmin gün 28 iyunla əvəz ediləcək. Həmin günlər Nazirlər Kabinetinin müvafiq qərarı ilə ölkədə qeyri-iş günləri hesab olunur. Belarusun milli aviadaşıyıcısı olan Belavia şirkəti Avropanın 8 ölkəsinin 12 şəhərinə aviareysləri ləğv edib. Bu barədə avia şirkətinin açıqlamasında deyilir. Sərnişinlər istifadə olunmamış və qismən istifadə olunmuş biletlərin alındığı tarixdən bir il ərzində biletin gediş tarixini dəyişdirə və ya cərimə olunmadan tam qiymətini geri ala bilərlər. Pulun geri qaytarılması üçün biletlərin alındığı yerlə əlaqə saxlamalısınız deyə açıqlamada bildirilir. Xatırladaq ki, Latviya, Litva və Polşa Belarus avia şirkəti üçün hava məkanlarını bağlayıb. Bunlar saatın əsas xəbərləri idi. Vacib olduqları üçün dərhal sizin diqqətinizə çatdırdıq. Digər prosesləri də olduqca diqqətlə izləyirik. Əgər yeni bir məlumat olsa, dərhal sizin diqqətinizə çatdıracağıq. Odur ki, bizi izləməyə davam edin. Bu arada Milli Məclisin iclası ilə bağlı bəzi məlumatları sizə təqdim etdik. Bugünkü iclasda Şuşaya Qəhrəman Şəhər adının statusunun verilməsi təklif edilib. Deputat Tahir Rızaev belə bir təkliflə çıxış eləyib. O bildirib ki, Şuşada Azərbaycanın qəhrəman hərbiçilərinin şərəfinə abidə kompleksi də ucaldılmalıdır. Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. O həm də bizim milliliyimizin, qürurumuzun, zəfərimizin paytaxtıdır, rəmzidir. Şuşanı dünyada tanıtmaq, ucaltmaq, qorumaq, dirçəltmək üçün göstərilən hər bir təşəbbüs, qəbul olunan hər bir sənəd Azərbaycan xalqı üçün əzizdir, dəyərlidir. Şuşa mədəniyyət paytaxtı olmaqla bərabər həm də qəhrəmanlığın nümunəsidir. Belə əhəmiyyətli hər birimiz üçün əziz olan bir sənədin Milli Məclisə təqdim edilməsi və bu layihədə əksini tapan müddəalar, fikirlər Şuşamıza verilən dəyər, onun gələcəyinə, inkişafına göstərilən qayğı diqqətdir. Bir neçə fikrimi bildirmək istəyirəm. Şuşa həqiqətən qəhrəmanlığın nümunəsi olaraq azad olundu. Bu da bizim əsgər və zabitlərimiz çox böyük şücaət göstərdilər. Ona görə də mən təhlif edərdim ki, Şuşaya qəhrəman şəhər adı verilsin və gələcəkdə bu nəzərdə tutasın. Digər tərəfdən, Şuşada həm böyük itkilər verdik, həm də böyük qələbələr qazandıq. Bunun üçün, bunu əbədiləşdirmək üçün elə bilirəm, Cənab İlham Əliyev başda olmaqla Şuşanın görkəmli bir yerində əsgər və zabitlərimizin şücaətini, qəhrəmanlığını əks etdirən bir abidənin qoyulması çox yaxşı olardı. Yeri gəlmişkən iclasda Maliyyə Naziri Samir Şərifov da çıxış eləyib. O bildirib ki, ötən il ölkə iqtisadiyyatı iki ağır şokla qarşılaşıb. Ötən ilin əvvəlindən başlayaraq ölkə iqtisadiyyatı ağır sınağa çəkilərək iki xarici şokla üzləşmişdir. İlk növbədə koronavirus pandemiyası ilə bağlı problemlər və iqtisadiyyatın yeni reallıqlara uyğunlaşması şoku. Digər tərəfdən isə dünya bazarlarında ham neftə tələbatın azalması və bunun nəticəsində neft və neft məhsullarının qiymətlərinin kəskin şəkildə aşağı düşməsi və bu prosesin qarşısının alınması üçün ölkəmizin də iştirak etdiyi OPEC Plus çərçivəsində neft istehsalının əhəmiyyətli dərəcədə azalması üzrə öhdəliklərin götürülməsi olmuşdur.
Qeyd olunan proseslər ölkə iqtisadiyyatına olduqca mənfi təsir göstərməklə illik ümumdaxili məhsulun azalmasını şərtləndirmiş, dövlət və icmal büdcələrinin gəlirlərinin formalaşmasına, eyni zamanda dövlət büdcəsinin xərc strukturunda əhəmiyyətli dəyişikliyin aparılması zərurətini yaratmışdır. Bu arada xəbəriniz olsun ki, Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsi Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar paytaxt ərazisində bağlanacaq və istiqaməti dəyişdiriləcək küçə və prospektlərin adlarını açıqlayıb. Mayın 31-dən iyunun 8-nə dək Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar keçiriləcək tədbirdə Bakı Şəhər ərazisində avtomobillərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bağlanacaq və istiqaməti dəyişdiriləcək küçə və prospektlər barədə daha ətraflı qurumun baş inspektoru Araz Əskərlinin açıqlaması var. Eşidək. F1 halqası istiqamətində Kekab Səfərəliyeva, Rihat Zorge, Puşkin, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov, Azərbaycan, Mikail Hüseynov, Zərgər Palan, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyyədin Cəlilov, Yusif Səfərov adına küçə və prospektlərdə avtomobillərin hərəkət istiqamətləri dəyişdirilir. Afiyyədin Cəlilov, Mehdi Mehdizadə küçələrindən, Yusif Səfərovla kəsişmədən hərəkət sağa, Yusif Səfərov küçəsindən sağa, yalnız 28 may küçəsinə, 20-ci sahəb Bayıl qəsəbəsi və Bayraq meydanı yanından hərəkət edənlər Bayıl qəsəbəsinin daxili yolları ilə Neftçi Qurban və Xanlılar küçəsi istiqaməti üzrə Parlament prospektinə, Bakı Salyan Ələt yolundan isə hərəkət Lökbatan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayonu ərazisindən keçməklə, Bakı Zığ yolu Nobel prospekti, eləcə də Havalimanı Heydər Əliyev prospektindən mərkəzə doğru hərəkət edənlər Nəcəf Qulu Rəfiyev, Baybək prospekti, 10-cu Zavod dairəsindən Nərmanov rayonu ərazisindən keçərək Fətəli Xankovski küçəsi ilə Mehdi Hüseyin küçəsindən Lermontov küçəsinə hərəkətin əksinə və Axundov parkı ərazisi ilə Əhməd Cavad küçəsinin əksinə hərəkət nəzərdə tutulur. Üzeyir Hacıbəyov küçəsinin kəsişməsindən Füzuli küçəsinin kəsişməsinə dək Səməd Vurğun küçəsində iki istiqamətli hərəkət müəyyənləşdirilmişdir. Türkiyənin Milli Təhsil Nazirinin Azərbaycanda səfərdə olması məsələsini vurğuluyuruq. Beynəlxalq mətbuatda bugünə qədər 2-ci Qarabağ müharibəsinə bağlı yanlış və təhrif edilmiş məlumat dərc edilir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev mayın 27-sində Türkiyə Respublikasının Milli Təhsil Naziri Ziya Səlçuku qəbul edərkən deyib. 2-ci Qarabağ müharibəsi ilə bağlı mən artıq göstəriş verdiyim ki, bizim təhsil proqramlarımızda, məktəblərdə keçən və ali məktəblərdə, universitetlərdə keçən tarix dərsliklərinə 2-ci Qarabağ müharibəsi mövzusu mütləq salınsın və indi bizim müvafiq qurumlar, o cümlədən Təhsil Nazirliyi bu məsələ üzərində çalışır ki, bu bizim şanlı tariximiz dəqiqliklə öyrənilsin. Çünki uluslararası basında, beynəlxalq mətbuatda bugünə qədər 2-ci Qarabağ müharibəsi ilə bağlı yanlış və təhrif edilmiş məlumat dərc edilir. Ona görə real həqiqətləri, həqiqətə əsaslanmış bu tarixi biz həm öz vətəndaşlarımıza, həm dünyaya çatdırmalıyıq. Və ümid edirəm ki, Türkiyə tarix dərsliklərində də bu məsələ öz əksini tapacaq. Xüsusilə nəzərə alsaq ki, Türkiyə müharibənin ilk saatlarından Azərbaycana çox böyük siyasi və mənəvi dəstək göstərmişdir. Əziz qardaşım, Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk dəqiqələrdən, ilk saatlardan bəyanatlarla çıxış etmiş və demişdir ki, Türkiyə Azərbaycanın yanındadır. Və bunun çox böyük mənəvi və siyasi əhəmiyyəti olmuşdur və 44 gün ərzində Azərbaycan ədaləti bərpa etdi, öz ərazi bütövlüyünü bərpa etdi, 30 illik işğala son qoydu. Efirimizi davam etdiririk. Elə bu mövzunu danışmaq istəyirik daha detallı. Rəhman, yəqin ki, sən də çıxışdan bir çox istiqamətləri Əlbəttə. Dinlədin dövlət başçımızın açıqlamalarını. Xüsusilə də işğaldan azad edən ərazilərdə təhsil infrastrukturunun qurulması ilə bağlı olan söhbət daha çox diqqət çəkdi. Əlbəttə, eyni zamanda Azərbaycanda təhsil sahəsində aparılan islahatlar və bundan sonraki mərhələdə də aparılacaq islahatların
anonsu verildi. Elə bu baxımdan mövzu o qədər geniş və o qədər maraqlıdır ki, biz də istədik bunu canlı efirdə danışaq, müzakirə edək. Milli Məclisin üzvü Ceyhun Məmmədov birbaşa bağlantıda daha doğrusu qonağımızdır. Onu salamlayaq. Ceyhun müəllim, efirimizə xoş gəlmisiniz. Hoş gördük. Xoş gəlmisiniz Ceyhun müəllim və bu çıxışdan bir hissəni biz ekranlara gətirdik. Orada 2-ci Qarabağ müharibəsi ilə bağlı xüsusilə də Azərbaycanda olsun, eyni zamanda beynəlxalq ictimaiyyətdə olsun dərsliklərdə, kitablarda nələr yazılacaq, bununla bağlı dövlət başımız bəzi mesajları verdi. Gəlin Azərbaycanda, Azərbaycan dərsliklərində xüsusilə də 2-ci Qarabağ müharibəsinə bağlı necə bir anlayış formalaşmalıdır ki, tam dolğun məlumatları doğru şəkildə ifadə edə bilək. Daha sonra beynəlxalq arenada da bu proseslərin öz düzgünlüyü ilə təhrif olmamış şəkildə ifadə edildiyini müşahidə edə bilək. Mən öncə siz qeyd etdiyiniz mövzudan əvvəl bir məsələyə toxunmaq istəyirəm ki, bugün Azərbaycanla Türkiyə bir çox sahələrdə olduğu kimi təhsil sahəsində də çox sıx əməkdaşlığa başlayıb və bugünkü görüşdə də bu bir daha xüsusi olaraq vurğulandı. Digər vacib bir məqam isə Cənab Prezidentin təhsillə bağlı söylədiyi fikirləridir. Bugün Azərbaycanda təhsil sahəsində çox böyük diqqət var, qayğı var. Universitetlərin qurulması ilə bağlı, məktəblərin inşa olunması ilə bağlı ölkəmizdə çox böyük işlər görülür. Digər bir vacib məqam isə Cənab Prezidentin toxunduğu o Azərbaycan həqiqətlərinin dünyada təbliği və erməni yalanlarının ifşasıdır. Biz onu xüsusi qeyd etməliyik ki, Cənab Prezident 44 günlük müharibə dövründə və sonrakı dövrlərdə də davamlı olaraq bu məsələyə xüsusilə toxundu. Yəni, burada bir neçə mühüm məqamı biz qeyd etməliyik ki, uzun illərdir Ermənistan dünya ictimaiyyətini aldadır, yalan məlumatlar verir və bugün də biz bunun zaman-zaman müxtəlif formalarını müşahidə edirik. Yəni, son günlər baş verən hadisələrdə də bəzən hansısa bir yanlış mövqələr ermənilərin verdiyi məlumatlar əsasında formalaşdırılır. Və bu baxımdan həm Azərbaycanda dərsliklərimizdə bu həqiqətlərin, yəni 44 günlük müharibədə Azərbaycanın göstərdiyi qəhrəmanlığın əksini tapması, eləcə də bizim bugün çox ciddi şəkildə üzləşdiyimiz informasiya müharibəsində qələbəmizi təmin etmək üçün görüldüyümüz işlərlə bağlı çox böyük mühüm mesajlar verildi. Və burada təkcə Azərbaycanda yox, Türkiyədə də, Türkiyə dərsliklərində də belə bir məlumatların verilməsi önəm daşıyır. Və burada digər vacib bir məqam isə, mən bir daha onun üzərində durmaq istəyirəm ki, xarici dillərdə bu məlumatların verilməsi, yəni dünya ictimaiyyətinə çatdırılması. Biz bilirik ki, erməni diasporası, ümumiyyətlə lobbisi çox aktiv şəkildə xaricdə Azərbaycan əleyhinə təbliğatları aparır. Və bu baxımdan bu istiqamətdə bizim təbliğatı gücləndirməyimizə çox böyük ehtiyac var və bunun üçün öncə dövlət başçısı aktiv olaraq, özü davamlı olaraq müsahibələr verir, bir sıra beynəlxalq tədbirlərdə iştirak edir. Paralel olaraq da aidiyyatı qurumlar, dövlət qurumları və bizlər də bu istiqamətdə fəaliyyətimizi sürətləndirməliyik. Ceyhun bəy, Türkiyə-Azərbaycan təhsil sahəsində də əməkdaşlıq eləyir və yaxın gələcəkdə Azərbaycan təhsilində bu özünü hansı formada göstərəcək? Təbii ki, yaxşı nəticələr gözləyirik biz, çox böyük inkişaflar gözləyirik bu əməkdaşlığın nəticəsində. Tez bir zamanda hiss edə biləcəyik mi əyani olaraq? Bir mənalı, mən bir məqamı qeyd edeyim, siz də buna toxundunuz. Ümumiyyətlə, bugün Türkiyə təhsili çox inkişaf edibdi və bugün təhsil sahəsində Türkiyənin çox böyük uğurları var. Və uzun illərdə Azərbaycan Türkiyə ilə sıx əməkdaşlıq edir. Yəni, müxtəlif sahələrdə bu əməkdaşlıq mövcuddur, nazirliklər arasında. Azərbaycan universitetləri ilə Türkiyə universitetləri çox sıx əməkdaşlıq edir. Və yəqin ki, bugün siz, bugünlərdə mətbuatda da bu hallandırıldı. Azərbaycanla Türkiyə arasında peşə təhsili sahəsində əməkdaşlıq haqqında protokol imzalanıb və bu protokolda Milli Məclisdə demək baxılacaq və bunun təsdiqi gözlənilir və protokolda da
çox mühüm məsələlər əksini tapıb. Yəni, burada iki ölkə arasında peşə təhsili sahəsində əməkdaşlığın gücləndirilməsi, birgə peşə təhsili müəssisələrinin yaradılması məsələsi öz əksini tapıb. Biz bilirik ki, Türkiyədə xüsusilə də bu sahə çox inkişaf edib və cənab prezident də bugünkü görüşdə bu məsələyə xüsusi toxundu ki, işğaldan azad olunmuş ərazilərimizdə, eləcə də digər ərazilərdə bu peşə məktəblərin yaradılması bu sahədə əməkdaşlıq xüsusi önəm daşıyır. Yəni, biz nəzərdə tuturuq ki, həmən bölgələrdə bir sıra layihələrin üzərində işlər geçsin və o baxımdan da bu təhsil sahəsində də bizim əməkdaşlığımız prioritet istiqamətlərdən birini təşkil edir və bu gündə artıq cənab prezidentdən sonra Təhsil Nazirliyi ilə Türkiyənin Təhsil Nazirliyi arasında geniş müzakirələr gedəcək və hansı başqa sahələrdə biz əməkdaşlıq edə biləriksə, onların da artıq planı hazırdır və bununla bağlı müəyyən dərdləşdirmələr aparılacaq. Amma peşə təhsili ilə bağlı konkret orada məsələlər əksini tapıb ki, müştərək bu müəssisə yaranır. Həm orada Türkiyədən mütəxəssislər, həm Azərbaycan tərəfindən mütəxəssislər bu prosesdə iştirak edir. Zaman-zaman Azərbaycanda da, yəni ümumiyyətlə, müştərək universitetlərin yaradılması ilə bağlı, ali məktəblər arasında əlaqələrin gücləndirilməsi ilə bağlı müxtəlif fikirlər var və mən əminəm ki, bu sahədə də bizim əlaqələrimiz daha da güclənəcək və biz bir məqama nəzər salaq, biz hərbi sahədə Türkiyə ilə əməkdaşlıqda necə böyük uğur qazandığımızın bir daha şahidi. Bizim ordumuzun güclənməsinə, onun peşəkarlıq qabiliyyətinin artmasına öz töhfəsini verir və biz əminik ki, təhsil sahəsində də biz əməkdaşlıq edərək Türkiyənin müsbət təcrübəsini öz ölkəmizdə tətbiq edə bilərik, qarşılıqlı mübadilə apara bilərik və ali təhsil sahəsində də bu əməkdaşlıq növbəti aylarda və illərdə öz ciddi töhfəsini ümumi təhsilimizə vermiş olacaq. Ceyhun müəllim, çox sağ olun, təşəkkür edirik sizə. Qeyd edək ki, Milli Məclisin üzvü Ceyhun Məmmədov birbaşa bağlantıda təhsil sahəsində Azərbaycan-Türkiyə birgə əməkdaşlığından danışırdı və bu istiqamətdə müzakirə apardıq. Bu arada yenilənən xəbərlər var. Səhiyyə Nazirliyi poliklinikalardakı sıxlığa aydınlıq gətirib. Nazirlikdən bildirilib ki, operativ qərargahın sonuncu brifingindən sonra heyvənlə bağlı məntəqələrə gələn vətəndaşların sayı dəfələrlə artıb. Qeyd olunub ki, problemlərdən biri də məntəqələrə müraciət edənlərin 90%-nin qeydiyyatdan keçməməsidir. Onların qeydiyyata alınması müəyyən vaxt alır. Bu, onlayn qeydiyyatdan keçən vətəndaşların narazılığına səbəb olur. Çünki canlı növbədə olanlar onlayn qeydiyyatdan keçən vətəndaşların poliklinikaya daxil olmasına etiraz edirlər. Bilirsiniz ki, poliklinikalarda xüsusi mühafizə xidməti yoxdur. İşləyən həkimlərin də əksəriyyəti qadındır. Bu səbəbdən növbəni tənzimləməkdə problemlər yaranır. Vətəndaşlarımızdan məntəqələrə gələrkən məsafəyə və növbəyə riayət etmələrini xahiş edirik. Sıxlıq yaradılanda həkimlərin də işində problem yaranır. Belə, biz proqramımıza davam eləyək. Deməli, Fidan, çox maraqlı bir platforma yaradılıb. Onlayn İctimai Nəzarət Platformasından söhbət gedir. İndi, bax, həmin sayt mənim qarşımda açılıb. Yeri gəlmişkən, e-nəzarət.az platformasından söhbət gedir. Məsələ nədir? Bizi narahat eləyən, digər vətəndaşları narahat eləyən məsələlər ki, yoxdur. Misal üçün, hansısa yolla hərəkət edirik. Lükun qapağı yoxdur, ağacı kəsiblər, filan yeri su basıb, filan yeri tüstü basıb misal üçün. Vətəndaş videonu çəkir, şəkili çəkir, bu platforma vasitəsilə yerləşdirir və göndərir aidiyyatı şəxslərə. Platformaya nəzarət edən adamlardan, əməkdaşlardan söhbət gedir. Mənə elə gəlir ki, bu platforma həm də kömək eləyəcək ki, vətəndaşlarla qurumlar arasındakı əlaqə də öyrənilə bilsin ki, həqiqətən də vətəndaşların müraciəti tez bir zamanda cavablandırıla bilir, yoxsa yox. Hə, bax, o vacibdir. Çünki məqsədlərdən biri də odur ki, qurumların qiymətləndirilməsi həyata keçirilsin ki, görək onlar necə işləyirlər. Maraqlıdır. Platforma haqqında danışacaq. Studiyamızın qonağı var, hüquqşünas Məhəmməd Quluzadə. Bizim studiyamızdadır. Xoş gəlmişsiniz, xoş gördük. Məhəmməd bəy, bu platformanı, bilmirəm, başqa ölkələrdə belə bir platformaya rast gəlmişsiniz yoxsa yox, necə qiymətləndirə bilərik? Məni biraz sıxan oldu ki, sadəcə misallar çəkilib, ağacın aşmasıdır, açıq lüklarla bağlıdır, bizi narahat edən digər məsələ. Burada digər deyəndə nələr nəzərdə tutulur? Bəli. Təşəkkür edirəm. Həqiqətən bu platforma dünyanın bir neçə ölkələrində fəaliyyət göstərir.
Təxminən 40 ölkədə bu işləyir, Böyük Britaniyada, ABŞ-da, Avropa ölkələrində və Azərbaycanda bu platforma bir yenidir. Bunun rəsmi təqdimatı 2 iyun tarixində olacaq. Platforma vasitəsilə biz çalışırıq ki, həm vətəndaşımız aktiv olsun, öz icmalarında rastlaşdıqları müxtəlif problemləri platforma vasitəsilə dövlət orqanına çatdırsın. Eyni zamanda dövlət orqanları da daha məsuliyyətli olacaqlar və vaxtlarına qənaət eləyəcəklər. Çünki götürək biz icra hakimiyyəti. İcra hakimiyyətinin resursları məhduddur. Onlar bütün küçələrdə olan bütün problemləri bilə bilməzdir. Amma vətəndaş hərə öz küçəsində, misal üçün, aşmış ağaçlardır, ya su boruları sızıbdır, ya vəhşi heyvanların hücumudur, ya liflərdir. Biz belə çalışmışıq, neytral mövzular ilkin olaraq 19 problem müəyyənləşdirmişik platforma üçün. İndi gələcəkdə bu pilot layihəsi özünü doğrultsa, bu problemlərin sayını biz artıra bilərik ki, həm vətəndaşımız məmnun qalsın, həm də dövlət orqanlarımız biraz daha məsuliyyətli olsunlar. Və bilirsiniz, mənə bəzən sual olunur ki, Facebookda artıq bu problemlər onsuz da olur. Sizin platformanın Facebookda olan şəkillərdən fərqi nə olacaq? Facebookda biz baxsaq, misal üçün, vətəndaş bir foto yerləşdirilir, mahiyyət qarıb-qıraqda tənqidlər ortaya çıxır, təhqirlər bəzən ortaya çıxır. Amma hazır ki, platforma çox konstruktiv bir yanaşmada qurulur. Kənar şəxslər burada şərhlər verə bilməyəcəklər. Şərhə yalnız dövlət orqanı xüsusi kod vasitəsilə daxil olub vətəndaşa cavab verə biləcək və problem həll olunan sonra fotosunu yerləşdirəcək dövlət orqanı ki, vətəndaş çox sağ müraciət elədiniz, bu da sizin həll olunmuş probleminiz. Yalnız o vətəndaş görə biləcək, başqa heç kim görə biləcək. Yox, dövlət orqanının yerləşdiyi şərhi və fotoları saytə daxil olan hər bir şəxs görə biləcək. Siz qeyd etdiniz ki, burada 19 problemlə bağlı müraciət edə bilərlər. Ola bilərmi ki, irəliyən mərhələlərdə vətəndaşlar arasında bir sorğu keçirilsin ki, sizcə ora daha hansı problemlər əlavə edilməlidir? Bəli, bəli. Bu çox yaxşı bir ideyadır. Yəni, hal-hazırda bu pilot layihəsi olduğu üçün biz çalışdıq bu problemləri biraz fokuslaşdıraq, görək bu necə işləyir, vətəndaşlarımız buna necə reaksiya verir, dövlət orqanlarımız necə reaksiya verir. Hal-hazırda mən deyə bilərəm ki, biz bir neçə icra hakimiyyətləri ilə danışmışıq və münasibət çox müsbətdir və deyiblər, nə dəstək lazımdır biz tərəfimizdən buna olunacaq. Və eyni zamanda biz vətəndaşımıza imkan verəcəyik ki, dövlət orqanlarının atdığı tədbirləri, gördüyü işləri özləri girib ulduzlar formasında dəyərləndirsinlər. Necə ki, misal üçün, biz bugün taksi sifariş edirik, ya çatdırılma xidmətini istifadə edirik, girib ora ulduzlar qoya bilirik. Və rübdə bir dəfə biz düşünürük ki, dövlət orqanlarının sizlərlə, yəni ictimaiyyətlə, jurnalistlərlə birlikdə reytingini də hazırlayaq. Ki, hansı dövlət orqanı daha çox reaksiya verir, məsələləri tez həll eləyir vətəndaşın fikrinin əsasında. Aydındır. Mən əgər düz başa düşdümsə, siz də bu platformanın içində yer alan şəxslərdən, səlahiyyətli nümayəndələrdən birisiniz. Bir dənə maraqlı sual ortaya çıxır ki, o qurum, hansı ki vətəndaş öz şikayətini bildirəcək və ya çatışmayan bir şey barədə məlumat verəcək, həmin qurum neçə müddət ərzində o sorğuya, o şikayətə cavab verməlidir platforma vasitəsilə? Bəli. Bilirsiniz, ümumiyyətlə, bu platformada bir neçə peşəkar hüquqşünas və vəkil iştirak edirlər. Çünki vətəndaş heç də dərhal müəyyən edə bilmir ki, bu problem hansı dövlət orqanına aiddir, müraciəti düzgün formada tərtib eləmir. Bunun hamısı müraciətə baxılma müddətini uzadır. Amma müraciətlər düzgün tərtib olunsa, aidiyyəti orqan düzgün müəyyən edilsə, ona baxılma müddəti də artıq azalmış olacaq. Bizdə qanunverici ilə müəyyən müddətlər var, bəzi müraciətlər 10 gün ərzində, bəzilər 30 gün ərzində. Amma biz ümidvarıq ki, bunun bir ictimai təşəbbüs olduğunu nəzərə alaraq, dövlət orqanlarımız buna daha çevik reaksiya verərlər. Amma hər bir halda o müddəti vətəndaş özü saytda görə biləcək. Çünki onun göndərdiyi şəkilin tarixi düşəcək ora və yanındakı cavabın da tarixi olanda artıq müqayisə eləyib biz orta rəqəm də çıxara bilərik ki, hansı orqan neçə gün ərzində vətəndaşın problemini həll edir. Dövlət qurumları necə qarşıladılar bu platformanı? Bilirsiniz, dövlət qurumları son zamanlar vətəndaşlarla işləməyə daha açıqdılar nəinki əvvəlki illərdə və izah eləyəndə ki, bu sizin üçün də faydalıdır, bu vətəndaş üçün də faydalıdır. Eyni zamanda bu bizim qanunvericilikdən də irəli gəlir. Vətəndaşların ictimai proseslərdə iştirakı həm konstitusiyamızdan təmin olunur, həm ictimai iştirakçılıq haqqında qanunda. Cənab Prezidentimiz bunun mahiyyətini dəfələrlə vurğulayıb və bunları izah eləyəndə dövlət orqanları kifayət qədər müsbət qarşılayırlar. Və biz növbəti həftələrdə planlaşdırırıq ki, daha çox icra hakimiyyətləri ilə Azərsu, Azərişıq, Azərqaz,
digər dövlət qurumlarla da əlaqə yaradaq ki, onlar da platformaya dəstək olsunlar və əlaqəli bir şəxs ayırsınlar. Çünki dövlət orqanında bir şəxs, misal üçün, əlaqələrlə üzrə cavabdehdirsə, artıq problemin həllində müəyyən çeviklik yaranır ortaqda və biz ümid varıq ki, bütün dövlət orqanları bu platformanı dəstək edəcəklər. İndiyə qədər nə qədər dövlət orqanı artıq platformanı dəstəkləyir? Bəli, indi bizə demək, iki millət vəkilimiz bizə dəstək veribdir, Fatma Yıldırım, Erçin Qədirli, Quba İcra Hakimiyyəti, Qusar İcra Hakimiyyəti dəstək veribdir və dediyim kimi, bu platformanın rəsmi təqdimatı ani işçisi olacaq. Hal-hazırda biz məktublar ünvanlayırıq həm icra demək, hakimiyyətlərinə, həm digər orqanlarına və düşünürük ki, yaxın bir ay ərzində biz onlarla icra hakimiyyətləri və dövlət orqanlarını bu siyahıya daxil edə biləcəyik. Burada belə bir sual meydana gəlir ki, indiyəcə müraciət elədiyiniz şəxslər və hansısa qurumlardan, orqanlardan mənfi rəy almışsınız ki, o baxımdan ki, bizi qatmayın bu işə. Bilirsiniz, ilkin olaraq, bəli, biraz ehtiyatlanırlar. Çünki bilmirlər bu platformanı kim yaradıb, dövlət, misal üçün, prezident aparatını soruşurlar ki, mövqeyi necədir, başqa hansı dövlət orqanı dəstək veribdir, bizim haqqımızda başlayırlar araşdırmağa ki, misal üçün, layihəni kim dəstəkləyir. Bu normaldır. Bəli, indiki halda, misal üçün, ABŞ İnkişaf Agentliyi bunu dəstəkləyir, onu araşdırırlar. Bizim özümüz, siz harada işləyirsiniz, hüquqşünassınız, o birisi vəkillər harada işləyirlər. Məncə bu normal haldır. Yəni bilməlidirlər ki, bu platformanın arxasında kimlər deyən. Yəni birbaşa bu araşdırmadan sonra yox deyən olubmu? Mən bunu hələ ki yox. Hələ ki yox. Hələ ki biz müsbət dinamika ilə təsdiqləri alırıq. İndi bura hansı formada müraciət yerləşdirən vətəndaşın sorğusu qeydə alınırmı? Pilot mərhələdə də hələ bildiyimizə görə. Bəli, gələn həftədən artıq biz müraciətləri qəbul eləyəcəyik və müraciətləri təkcə sayt vasitəsilə deyil, bizim aktiv WhatsApp xəttimiz olacaq. Bilirsiniz ki, bizim xüsusən də rayonlarda laptopların ya kompüterlərin olması əhali arasında o qədər də çox deyil. Amma WhatsApp-dan hamı istifadə edir və yaşlı nəsil də WhatsApp-dan çox rahatlıqla istifadə edir. WhatsApp-la şəkil çəkirlər, nəvələrinə göndərirlər, izmalarında olan problemləri nəvələrinə yox bizə göndərəcəklər. Bizim vəkillər də bunu aidiyyat orqanlarına həll eləyəcək və artıq vətəndaş da dövlət orqanlarına öz belə deyə, qatqısını verəcək və onları qiymətləndirəcək. Tutalım ki, bu dövlət qurumlarından biri də məsələn sizlə razılaşıb ki, hə, bu platformada iştirak etmək istəyirik. Daha sonra vətəndaşlar öz şikayətlərini yerləşdirirlər foto və videoları vasitəsilə və o qurumdan adekvat reaksiyalar gəlmir tez bir zamanda. Bunun nəticəsində nə icra ediləcək? Bəli. Birincisi, bizim dövlət orqanlarının qanunvericiliyi ilə öhdəliyi var ki, vətəndaşların müraciətinə cavab versinlər. Əgər onlar bu öhdəliyi pozursa, təbii ki, qanun çərçivəsində bunun məsuliyyəti var. Amma biz istəyirik ki, məsuliyyəti məhkəmə qaydasında deyil, vətəndaşın verdiyi mənfi rəy ilə təsir eləyək. Yəni, biz rübdə bir dəfə əgər mətbuat konferansı toplayıb vətəndaşların reytingini açıqlayacaqsa, tutalım, X icra hakimiyyəti görəcək ki, elə ən aşağı bal bundadır. Biz düşünürük ki, biraz nəsə utanacaqdır, ya rəqəbət hissi yaranacaq bunlarda ki, onlar bu prosesdə daha aktiv olsunlar. Burada şəffaflıqdan danışmaq istəyərdim. Burada tam olaraq şəffaflığı təmin etmək üçün neynəmək olar? Birisi niyə soruşan bunu? Kimsə müəyyən bir kütləni ətrafında formalaşdırıb, girin orada məni tərifliyin kimi işlər görməsin, yəni belə bir cəhdə əl atmasın. Bunu hansısa formada tənzimləmək mümkündür? Bəli, biz bunu düşünmüşük və ona görə bu demək, komandada bir nəfər monitoring mütəxəssisimiz var. Ola bilər elə hallar ki, hər hansı bir ucqar rayondan bizə fake bir foto gəlir, biz bunu müraciət edib göndəririk o yerli icra hakimiyyətinə və sonra problemin həll olunmuş fotosu gəlir. Bu halları yerində müşahidə eləmək üçün biz həm vətəndaşlardan xahiş eləyəcəyik ki, o rayonda yaşayan vətəndaşlardan və həm də bizim öz monitoring mütəxəssisimiz var ki, o gedib yerində yoxlayacaq, fotolar tuşduracaq, baxacaq ki, bu foto bu rayona aiddir, yoxsa başqa rayona aiddir. Eyni zamanda bizim hər bir rayonun Facebook qrupları var və biz planlaşdırırıq ki, bu Facebook qruplarını da biz canlandıraq ki, onlar da sistemli şəkildə həm monitoring də bizə kömək eləsinlər, həm də bu müraciətlərin platforma vasitəsilə dövlət orqanlarının çatdırılmasında. Olmazmı ki, bəs məsələn, mən bir vətəndaş kimi şərh bildirə bilməyim, amma girib həmin saytda baxa bilim ki, kimisə şikayət olub, hansısa qurum onu cavablandırıb, reaksiya verib, yoxsa yox. Yoxsa mən elə ilin axırını, o mətbuat konferansını gözləməli olacağım ki, son nəticəni bilim. Yox, şikayətlər ümumiyyətlə təqdim olunduğu gün platforma yerləşdiriləcək. Mən niyə görə demirəm, dərhal yerləşdiriləcək? Çünki ilkin olaraq baxacaq bu müraciət platforma səlahiyyətinə aiddir, yoxsa yox, tənqidlər var, yoxsa yox.
yanlış məlumatdır yoxsa yox. Bunlar yoxlanandan sonra gün ərzində istənilən vətəndaş girib problemi görəcək. Aha, Rəhmanın yerləşdirdiyi bir problemi daha sonra mən görə biləcəm. Vətəndaş, istənilən vətəndaş, istənilən dövlət orqanı bunu görəcək və dövlət orqanı buna dair rəy yazanda da bu rəy hamı üçün açıq olacaqdır. Bəli. İnşallah nə vaxtdan başlayırsınız tam olaraq fəaliyyətə? Demək, saytda tam hazırlıq işləri bir həftə ərzində bitəcək. Ayın ikisi bizim mətbuat konferansımız var və ayın ikisindən sonra mən bütün vətəndaşlardan xahiş edirəm ki, öz icmalarında, öz qəsəbələrində, kəndlərində bu problemlərlə əlaqədar fotoları, videoları bizə göndərsinlər və jurnalistlərdən də xahiş edəcəyim ki, bu prosesi özləri də monitoring eləsinlər, saytə girib baxsınlar ki, nə qədər müraciət var, biz orada statistikalar olacaq və bunun demək cavablandırılması dövlət orqanı tərəfindən hansı müddətdə və necə həyata keçirilir? Çox sağ olun, minnətdarıq sizə. Tamaşaçıların diqqətinə çatırım ki, söz gedən platforma e-nəzarət.az platformasıdır. Növbəti aydan etibarən şikayətlərinizi, narazılıqlarınızı yerləşdirin. Studiyamızın qonağı isə hüquqşünas, İctimai Nəzarət platformasının əməkdaşlarından biri Məhəmməd Quluzadə idi. Bəli, əsas odur ki, bu mexanizm işlək olsun. Çox yaxşı bir təşəbbüsü irəliyən dönəmlərdə biz sizinlə bu platforma haqqında danışacağıq. Daha doğrusu, yeni məlumatlarımız olsa sizə bildirəcəyik. Sizə bu saatdə anonsunu vermişdik. Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin Formula 1 Grand Prix-si ilə bağlı paytaxt ərazisində bağlanacaq küçə və prospektlərlə bağlı açıqlaması haqqında. İndi bizi birbaşa bağlantıda əməkdaşımız Rəvanə Səmədova gözləyir. O daha ətraflı danışacaq. Aha, texniki səbəblərdən biz haradasa 1-2 dəqiqədən sonra yəqin ki, Rəvanə ilə birbaşa bağlantı yarada bilərik. Rəvanə bəlkə eşidir bizi. Hər vaxtın xeyri olsun, Rəvanə, eşidirsənmi? Rəvanə, salam. Hər vaxtınız xeyir, Rəhman. Salamlayıram sizi. Buyur. Bəli, hazırda Baş Dövlət Yol Polis İdarəsinin qarşısındayıq və buradan sizə çatdırmaq istədiyimiz məlumat artıq mətbuatda qeyd olunduğu kimi mayın 31-dən iyun ayının 8-inə qədər paytaxtın bir sıra küçə və prospektlərində yolların bağlanması və digərlərində isə bəzilərində isə istiqamətin dəyişdirilməsi ilə bağlıdır və qeyd etmək istəyirik ki, bu məlumat, yəni ötən illərdə də artıq Formula 1 yarışması keçirilmişdir və bu yəni bu kimi yolların bağlanması və istiqamətin dəyişdirilməsi ilə bağlı həmin vaxtda bu cür tədbirlər görülmüşdür. Daha dəqiq detallı məlumatları sizə çatdırmaq üçün Baş Dövlət Yol Polis İdarəsinin sözçüsü Vaqif Əsədova suallarımızı ünvanlayacağıq. Hər vaxtınız xeyir, Vaqif bəy. Hər vaxtınız xeyir. Söz yox ki, hər zaman olduğu kimi təhlükəsizlik tədbirlərinin təbliğatı ilə bağlı veriliş hazırlanmasına və söz yox ki, bununla bağlı dəvətinizə görə sizə və kollektivinizə dərin təşəkkürümü bildirirəm. Vaqif bəy, biz də təşəkkür edirik. Belə başlayaq ki, artıq mətbuatda, yəni sizin qurumun, belə deyim ki, məlumatları yayımlandı ki, hansı küçə və prospektlərdə yollar bağlanacaq, hansılarda isə istiqamət dəyişdiriləcək. Qısa olaraq bunu, ümumi məlumatı sizdən əvvəlcə alaq. Ümumiyyətlə, Formula 1 yarışı ilə əlaqəli artıq əvvəlcədən verilmiş məlumat əsasında təkrarən bildiririk ki, may ayının 31-dən etibarən iyun ayının 8-inə dək paytaxtın mərkəzi küçələrində, yəni Bakı halqası kimi tanınan ərazisində bütün nəqliyyat vasitələrinin təhlükəsinin təmin edilməsi məqsədi ilə hərəkətinə tam məhdudiyyət qoyulub. Eləcə də Bakı halqası kimi tanınan küçə və prospektlər üzrə kəsişən, bitişən, paralel olan digər küçələrdən də avtomobillərin hərəkətinə məhdudiyyət qoyulmaqla istiqamət dəyişdirilir. Yəni, deyək ki, Afiyyəddin Cəlilov və yaxud Mehdi Mehdizadə küçələrindən, Yusif Səfərov küçəsi kəsişməsindən hərəkət yalnız sağa müəyyənləşdirilir. Eyni zamanda Yusif Səfərov küçəsindən 28 may küçəsi ilə kəsişmədən hərəkət sağa 28 may küçəsi ilə müəyyənləşdirilir. Eyni zamanda bu istiqamətə doğru, deyək ki, aeroport, havalimanı, bu zona, Mərdəkan, Suraxanı, Sabunçu və yaxud Binə, Hövsən qəsəbələrindən yaxınlaşanlar isə Heydərəliyə prospekti, Babəş prospekti və Fəyla prospekti ilə mərkəzə doğru gələrkən Nəriman Nərmanov rayon ərazisindən keçməli və yaxud Nəcəfqulu Rəfiyev küçəsi vasitəsilə Fətəli xan Xoyski və eləcə də digər ərazilər üzrə hərəkət etməlidirlər. Eləcə də
cənub tərəfdən mərkəzə doğru yaxınlaşanlar Lökbatan dairəsindən 3-cü kənar dairəvi yolla hərəkət edərək Yasamal rayon ərazisindən hərəkət etməyə üstünlük verməli. Təşəkkür edirik, minnətdarıq və həmkarımız Rəvanədən xahiş edərdik ki, bu istiqamətdə olan bir müsahibəni alsın. Növbəti saatda biz bu barədə daha ətraflı danışaq. Belə, birinci saati bitiririk. Hələlik.